Gəncə şəhərində 1804-cü ildə Çar Rusiyasının müstəmləkəçilik siyasətinə qarşı aparılan döyüşlərdə qəhrəmançılığına əlaqə olan Cavadxanın xatirəsi salınıb. Qacarlar nəslindən olan böyük Azərbaycan sərkərdəsi, dövlət xadimi Gəncə xanlığının sonuncu hökmədarı Cavadxanın məzarı ziyarət olunub. Üzərinə çiçəklər düzülüb. Açıq mərasimində Gəncə şəhər icra hakimətinin başçısı Niyazi Bayramov, Türkiyənin Gəncədəki baş konsulu Zeki Öztürk, Cavadxan Tarix və Mədəniyyət Fondunun birinci vitse prezidenti Müsadilə Həsanov, deputat Naqif Həmzəyev və başqaları iştirak ediblər. Bu il ölkədə tətbiq olunan xüsusi karantin rejimi ilə əlaqədar ictimai nümayəndələri və şəhər sakinləri açılış mərasiminə qatılmayıb.